Daşkəsən şəhərində keçirilən toy mərasimində bıçaqlanma hadisəsi baş verib. Keçirilən toy mərasimində qonaqlar arasında mübahisə yaşanıb. Bir nəfər bıçaqlanıb, o ağır halda xəstəxanaya aparılan zaman yolda dünyasını dəyişib. Məlumata görə toy mərasimində ürək nahiyəsindən bir bıçaq zərbəsi ilə qətlə yetirilən Daşkəsən rayon Alxançallı kənd sakini 1998-ci il təvəllüdlü Eldaniz Mustafa oğlu Namazovdur. Faktla bağlı araşdırmalar aparılır.